Berni Sanders New Hampshire primerisində progressiv demokratlar və gənc seçicilərin güclü dəstəyi sayəsində önə çıxıb. Our campaign is not just about beating. Bizim kampaniyamızın məqsədi təkcə Trampı məğlub etməkdən ibarət deyil. Bu ölkəni transformasiya etmək deməkdir. Bu Wall Street, sığorta şirkətləri, karbon yanacağı sənayesi və hərbi sənaye kompleksinə qarşı mübarizə aparmaq üçün cəsarət deməkdir. The insurance companies, the drug companies, the fossil fuel industry, the military industrial complex. Keçmiş mer Pit Buttigieg keçən həftə Ayovada birinci yerə çıxdıqdan sonra New Hampshire-da Sanders-dən sonra gəlir. O, demokratları bir araya gətirəcəyinə söz verir. Bəziləri bizə deyir ki, siz ya inqilab ya da status-quo tərəfdarısınız. Amerikalıların çoxu bu qütbləşmiş baxış çərçivəsinə sığmır. Biz Amerikanın müasir tarixində ən bölücü prezidenti bizimlə 100% razılaşmayanları rədd etməklə məğlub edə bilmərik. New Hampshire primerisində ən gözlənilməz nəticəni 3-cü yerdə gələn Minnesota senatoru Amy Klobuchar göstərib. Klobuchar mötədil seçicilərin dəstəyinin artması və keçən həftə debatda parlaq çıxışı sayəsində kampaniyasını gücləndirə bilib. Donald Trump'ın ən qorxulu kabusu arada qalan, ad verilmək və böhtanlardan yorulan insanların noyabrda səs verməyə namizədinin olmasıdır, deyə o bildirib. Have someone to vote for in November. Klobuchar'ın qalib üçlüyə daxil olması Massachusetts senatoru Elizabeth Warren və keçmiş vitse-prezident Joe Biden'ın arxada qalması deməkdir. Biden'ın 5-ci yerdə olması onun prezidentlik şanslarına zərbə endirsə də, o Cənubi Karolinada tərəfdarları qarşısında çıxışında yarışlarda iştirakını davam etdirəcəyini bildirib. Ona görə də bu analitiklər və təhlilçilər bu seçki yarışları haqqında danışanda deyin ki, yarış hələ bitməyib. Biz hələ indi başlamışıq. Senator Warren da yarışları davam etdirəcəyini deyib. Bizim kampaniyamız Donald Trump'ın noyabr ayında məğlub etmək üçün ən yaxşı mövqedədir. Çünki biz partiyamızı birləşdirə bilərik, deyə o bildirib. New Hampshire-da seçicilərin çoxu prezident Trump'ı noyabrda məğlub edəcək ən güclü namizədə səs vermək istəyir. Bəli, mən ürəyimi dinləyib səs verdim. Mən hər şeydən çox ona inanıram ki, hamının Medicare sığortası olmalıdır. Amy Klobuchar tərəfdarı Liz and Patty isə deyib ki, kim nominasiya alsa, o ona səs verəcək. I mean, whoever gets the nomination, I will be voting for them. Biznesmen Andrew Yang və Colorado senatoru Michael Bennett New Hampshire-də zəif göstəricilərdən sonra kampaniyalarına son qoyublar. Demokrat namizədlər bundan sonra Nevada və Cənubi Karolina ştatlarında primerlərdə yarışacaq.